Yavaş, sponsor Kantaktom. Hususi sponsorlar: Apşeron Ticaret Merkezi, Peta Çayları, sponsor Reproduktif Sağlamlıq Merkezi ve kardiyolog aritmolog Günay Rahimova'nın təqdimatında 7 tamam başladı. Sonuncu buraxılışı ilə qarşınızdadır və qonaqlarımızı artıq görürsünüz və gözəl bir konsert proqramı hazırlamışıq. Əvvəla xoş gəldiniz. Manap Ağayev, Deli Borçalı və Vəfa Şərifova bir-bir hər birinizin birazdan o ürək sözlərini eşidəcək. Əhval oya necədir? Bir salamlayaq tamaşaçılarımızı. Çox sağ olun, Nana xanım. Axşamınız xeyir olsun, əziz və hörmətli qonaqlar. Bugün bayramdır. Bütün Azərbaycan xalqının bu yeni il münasibəti ilə təbrik edirəm. Arzu edirəm ki, biz qalib ölkəyik bu günləri, həmməşə, hər ildə elə qalib olaq. Nəinki müharibədə elə, ümumiyyətcə hər şeydə, idmanda da, futbolda da, nə isə qalib ölkə olaq, sayılaq, seçilək. Nana xanım, həmməşə siz məni çağıranda deyirdin ki, nə arzunuz var? Deyirdim ki, həmməşə həyatda bir arzum var ki, gələn il, həmməşə deyirdim bunu, 30 ildir bunu deyirdim ki, öz torpağımda, öz vətənimdə yeni ili keçirdim. Şükür Allaha ki, o gün gəldi, qismət oldu bizə. Mən fürsətdən istifadə edib, bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı, Ali Başkomandan da min yaşasın ki, bizim torpağımızı aldı verdi. Çox sağ olun, təşəkkür edirəm, bayramınız mübarək. Sizə də çox sağ ol deyirəm, sizin də bayramınızı fürsətdən istifadə edib təbrik edirəm ki, bizi bu bayram günü efirə dəvət eləmişsiniz. Təşəkkür edirik, çox sağ olun. Təri xanım. Çox sağ ol, Nanə xanım. Təşəkkürümü bildirirəm. Əvvəla, belə gözəl qızın yanında manaf. Nə tər bu veriliş gözəl olmasın, belə gözəl qonaqların yanında. Həqiqətən, Vəfa xanım, Manaf müəllim, çox istəyirəm hər birisini. Nana, səni də bilirsən, ürəyimdə bir bambaşqa. Təşəkkür edirəm, çox sağ olun. Gözlərini bilirsən də çox sevirəm, çox istəyirəm. Çox təşəkkür edirəm. Həmişə deyirəm ki, bəzən belə şey olanda deyirəm ki, Nanənin gözlərini görən kimi, gözlər şeiri yadıma düşür. Düzdür, eşdə soyuq olsa da, eşdə soyuq olsa da içəri yazdı. Çox gözəl, geyimin də sənə çox gözəl yaraşır. Deyirəm ki, bax, belə baxış olmaz, belə göz olmaz. Allah gözlərə bax, nə gözəl baxır. Belə atəş olmaz, belə köz olmaz. Allah gözlərə bax, nə gözəl baxır. Sarayam daşlarım tökülüb gedir. Ciyərim canımdan sökülüb gedir. Ay manaf, mən ağlar qalmışam, o gülüb gedir. Allah gözlərə bax, nə gözəl baxır. Ürək yüz parçadı, könül min para. Bir gözəl gözündə çəkildim dara.
Zəlimxan ölmədi canı qutara. Allah gözlərə bax, nə gözəl baxır. Haqqın dərgahından inən ışıqdır. Bax, ömrə naxış vuran bir yaraşıqdır. Ay Allah, mən nə deyim? Mən gül ağacıyam, o da sarmaşıqdır. Allah gözlərə bax, nə gözəl baxır. Allah Nanə xanıma bax, nə gözəl baxır bizə. Təşəkkür edirəm. Eşq olsun çox sizlərə, sağ ol, Nanə. Çox təşəkkür edirəm sənə, çox sağ ol əzizim. Vəfa xanım, buyurun, sindirək sözlərinizi eşidək. Axşamınız xeyir olsun, xoş gördük hər kəsi. Mən də bütün xalqımızı təbrik edirəm. İnşallah bu il ən uğurlu illər olsun, amen, hamımız amen üçün düşərli olsun. Bəli. Və hörmətli tamaşaçılar, biz yeni ifalardan başlayaq, xanımdan başlayaq da. Necə məsləhət? Telli xanımdan. Söz sizdədir. Buyurun. Sözdə sizindir sözdür. Bəli. Gözlerin, vurup dur yara gözlerin, vurup dur yara gözlerin.
teşekkür ederim. Çok sağ ol. Görürsen mi sana ne güzel kompozisyada kömək elədilər. Çok hoşuma geldi. Əməlli başlı, canlı canlı. Toylara artık böyle gedirsən. Elə de olar, nane, doğrudan. Niye getmirsən toy? Toylar bir sən, değişiklik eləyir. Həm ona böyle. Ümumiyyətlə, nane, nə deyirsən? Həm, bəlkə star bəndlə gedirsən bundan deyirəm, sonra. Deyirəm, nane, sən nə deyirsənsə, o həqiqətən həm gündəm olur, həm də dəbdə olur. Bəlkə elə doğrudan elə belə gedəyin. Gedəyin uşaqlar. Olar mı? Siz gedirsiniz de toylardan sıçış edirsiniz. Starbend'le telli borçalı bir toylarda, yeni ilde, 2024'te. Evet ha. Çok güzel olur. Belki her gün meclislerde siz niçin karşılayarlar? Gelir o neydi? Ela olar orada. Maraqlı bir sintiz olur. Ela olar olmalı. Ama bir tane pul bölgüsü necə olacak o maraqlı. 70% telli hanımı. Bildim ki manav, yani ki. Yok böyle eladır da. Nəsə bir problem olar mı? Bölgünü bilmirəm o. Bölersin. Ya bir tane onu bilmiyorum. Baş üstte, olar. Nana deyirsə de olar. İndi bir defa doğruda ne gerek bunlarla gedem. Ama çok güzeldi, hoşum geldi. Canlı canlı ifa edildiler. Mən düşünürüm ki, tam belə olmasa da bir hazırlayasam maraqlı bir çıxış. Elbette daha ne kadar məşq eləməli ona göre ki, görək nə təri alınar. Halbuki amra gel zahmet olmasın. Sen bayaqların ritmle oynuyordun da orada. O hansı ritim idi? Aha, ses ver. Bu ne rəqs idi? Bir de bir dəqiqə, bir de bir, iki. Ha. Əla. Sən toya belə get. Bu ritim əla ritmiydi. Sən eləmədin ritmi. Bir de necə idi o? Bir, iki. Düşün buna. Maraqlı olur. Teşekkür ederiz. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Telinsə de teşekkürler manaf müəllim. Sizin ifanızla devam edirik bu güzel əhval rüyanı. Buyurun. Hep
dertten öyüler. Yaşamak hoş görürler. Ben isi ben sen olsam yüreği susmaz döyüler. Mehebbetten öyüler. Yaşamak hoş görürler. Ben isi ben sen olsam. Anadlanı bu saran, beni seven sen olsan, şimşe yolum şaharam, güneş olup sasaram. Anadlanı bu saran, beni seven sen olsan, şimşe yolum şaharam, güneş olup sasaram. Anadlanı bu saran, beni seven sen olsan, şimşe yolum şaharam, güneş olup sasaram. Anadlanı bu saran, beni seven sen olsan. Teşekkür ederim. Çok ben sağ olun. Teşekkür ederim. Çok böyle maraqlı ritimleri var mahnının. Sümeyye düşen mahnıdır. Əslində. Dəbdə olan bir mahnı. Bəli. Mətə tamaşaçılar, mən istərdim indi
sponsorumuz haqqında danışım. Hörmətli tamaşaçılar, dekabrın 15-dən yanvarın 14-ünə dək kontakta gedin və nağd alışı 50% edək endirimlərdən faydalanın. Hissəli alışda ilkin ödənişsiz olmaqla smartfon və notebooklara 12 ay faizsiz, smart saatlar və qulaqlıqlara 18 ay faizsiz, televizorlar, məişə texnikası, ev tekstili, qab-qacağı 18 ay, mebelləri 24 ay faizsiz və komissiyasız təkliflər var. Ətraflı ulduz 60-60 nömrəsi və kontakt.az saytından maraqlana bilərsiniz. Abşeron Ticaret Mərkəzi, evinə nəsə lazımdırsa, özünüzü qəti yormursunuz. Abşeron Ticaret Mərkəzinə gedin tekstilindən tikinti materiallarına, ofis mebellərinə, ev və bağ mebellərinə, xırdabatdan elektronika qədər sizə lazım olacaq hər şey inanılmaz qiymətlərlə Abşeron Ticaret Mərkəzindən əldə edə bilərsiniz. Evin üçün hər şey şuarı da belədir. Ünvan Leyfatan dairəsinin yanıdır, Xocəsən yolu 57 ünvanında yerləşir. Beta çayı isə keyfiyyətə və büdcəyə qənaət etməyi deməkdir, söylür. Digər çay qutuları betadan uzun olsa da beta çayı daha ağır gəlir, ağır çəki boydan qat-qat sərfəlidir. Çay alanda mütləq çəkiyə baxın. Beta çayı qutuya yox, çəkiyə baxmanızı tövsiyə edir. Kardiyolog, aritmolog Günay Rəhimov Azərbaycanın ürək damar sistemi xəstəlikləri üzrə dünyada ön sıralardadır. Qəflət ölümlərinin ən böyük səbəbi isə aritmiyalardır. Aritmiyaların müayinəsi, müasir standartlarla müalicəsi üçün aritmologiya bölümünə müraciət etsəz, baş verə biləcək yarılaşmalardan və fəsadlardan qutala bilərsiniz. Bölümdəki həkim professor Atak Yılmaz və kardiyolog Günay Rəhimova fəaliyyət göstərir. Bölüm tərəfindən həm aritmiyalardan bir dəfəlik azad olmaq üçün, yəni ablasiya üsulundan istifadə olunur, həmçinin ürəyin yığılma gücünü artıran və qəflət ölümlərinin qarşısını alan cihaz implantlar həyata keçirilir. Əlaqə nömrəsi 055-911-0028 nömrəsidir. Gəncədə isə 055-911-0028 nömrəsidir. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı, sonsuzluqdan əziyyət çəkən uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacıya müraciət eləsinlər. Sən ana olacaqsan, bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır və 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Ola bilər başqa yerlərdə müalicə alınmış faydasını görməmişsiniz. Öndər bəyin müalicə etdiyi xəstələr nəticə hər zaman müsbət olub. Demək olar bir çox hallarda, odur ki, sizə müraciət edin, əminəm ki, faydasını görəcəksiniz. İnşallah sən ana olacaqsan, bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır. 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Hörmətli tamaşaçılar, davam edirik və 2023-cü il təbii ki, yadda bir çox hadisələrlə qaldı və təbii ki, dövlətimiz üçün ən əsası çox önəmli hadisələr baş verdi. Sənətçilər isə fərqli bir dönəm yaşadılar. Bu, mənim şəxsən öz fikrimdir. Vahab məlim, 2023-cü ildə yaradıcılıqla bağlı ən yadda qalan nə oldu? Yaradıcılıqla bağlı da mən böyük proyektlər eləmirəm. Yeni mahnılarım olub, 4-5 dənə yeni mahnılarım olub. Yəni, mən nəysə bir böyük proyektlər haqqında düşünmürəm, heç düşünmək də fikrim yoxdur. Amma yeni mahnılar həmmə şey, yəni yazdırım. Nə fikriniz yoxdur ki? Elə iddialı dediniz ki, proyekti eləyən özü üçün eləyir də fikrim yoxdur. Yox, yəni xoşun gəlir, yalandan danışım, fikrim var ki, belə eləyəcəm, fikrim var. Yox, mənim ki, toydu, həmişə demişəm, qınaq içəcəsində olsa da sözümü heç vaxt ala çəyməmişəm. Toy biznes olub, mən də orada varam, mahnılarımı yazdırıb toyumla məşğulam, başqa bir işlə yox. Cavanlar qoy hazırlaşsın. Yaxşı fikirlər, konsertlər eləsinlər başqa-başqa ölkələrdə. Amma bir solo konsert vermək istəyərsinizmi? Hə, onu istəyərəm. O keçən dəfə də sizin verilişdə olmuşdu. O, düşünürəm, o ola bilər olsun. O da ki, yəni zaman lazımdır, vaxt lazımdır. Yəni o da balaca bir şeydir öldə. Yəni Harada istəyərsiniz olsun? Heydar Əliyev sarayında. O da istəyərəm. Ən azından Yaxşı Teatrda, Yayda Zadda'da. Yəni, hesabat bir konserti istəyərəm olsun. Heç olmuyor bir konsertiniz? Olur. Haçan? 2005-də, 2005-də elə... Elə mən deyirəm də, yəni... 2005-də özdə elə bir konsert vermişəm ki, bu da internetdə də var. Artıq bilirsiniz, neçənci il olur, tamam, 19-cu il. Hə, onda, məsələn, insan doğrudan o saflıq, biclik zad yox idi orada. İnsan əlindən yeri yox idi. Bir elə də çöldə qalmışdı. Yəni, o kadrlar var. Yəni, bugün internetdə var. Bəli. Bir dənə də qonağım var idi, Allah rəhmət eləsin. Sabir Əliyev də qonağım idi, gəlib bir dənə də çıxış eləmişdi. Çox möhtəşəm bir konsert olmuşdu. Yəni, o büyün də var. Prosto çəkiliş büyünkü kimi, yəni, keyfiyyətli döyür. Dili xanım, siz konsert vermək istəyərsiniz, yəqin ki? Həqiqətən orada vaxt istəyir, mahnılar seçilməlidir, məşqlər olmalıdır, getməlidir. Ona görə biz də indi
toy deyirlər, elə toya gedir. Vaxtımız yoxdur. Sonra başqa mahnılar düzdür. Səhnə üçün, efir üçün yazdırırıq ki, məsəl üçün, hər gedəndə də həmişə eyni mahnı oxumayaq. Amma konsert çox böyük nətər demə işdir ki, onu gərək həqiqətən arxasında durasan, onu hər gün məşqə gedəsən. Məsəl üçün, mən konsert verənləri görmüşəm ki, hər gün məşqdə olurlar. Bu yaxınlarda İran aşıqları da konsert vermişdi. Demək olar ki, bəlkə bizim uşaqlardan da var idi orada. Deyir, hər gün, bəlkə də 20 gün dalbadal məşqə gedirlər. Ona görə də biraz vaxt azdığına görə, nə bilim, amma istəyərəm. İstəmək yaxşıdır, amma bunun üçün nə seçmək lazımdır. Vəfa xanım, mən düşünürəm ki, bu il sizin üçün ən uğurlu illərdən biri oldu. Yox, əksinə, mən bu il özümdən heç razı deyiləm. 23-dən heç razı deyiləm. Daha 23-ə planlayanda daha çox şeylər planlamışdım, amma onları həyata keçirə bilmədim təəssüf ki. Düzdür, məndə də konsertdən söhbət düşmüşkən, məndə konsert oldu. Gəncə Dövlət Filarmoniyasında çox gözəl konsert oldu. Aha. Zal doldu, bir o qədər də çöldə insanlar daxil ola bilmədi zala. O gözəl oldu, mahnılarım oldu, amma uğurlu mahnılarım oldu. Amma daha böyük planlarım vardı, onları təəssüf ki, həyata keçirə bilmədim. 24-dən gözləntim böyükdür, inşallah görək, qismət olsun. İnşallah. Mən hansı baxımdan söylədim bunu? Bu il siz demək olar ki, o qədər mən sizə istər efirlərdə, istər sosial belə deyək, səhifələrdə, platformada, yəni demək olar ki, 2-3 görüntüdən sonra Vəfanın görüntüsü gəlir və mən düşünürəm ki, bu sizi bilirsiniz, bir anda Allah Taala hər şeyi o qədər dəyişdirə bilər ki, yəni kim mənə inandıra bilərdi ki, 2-3 il bundan öncə bu belə ola bilər? Yəni heç kim. Ona görə yox, amma mən sizə sənətiniz ən birinci və kim aparıcılar içərisində görüşən sizinlə o gözəl sizin həyat hekayənizi tamaşaçıya çatdıran. Bəli, illərdə o sujetlər hələ də verilir də, yəni mənim qarşıma çıxırdı. Mənim yenə qədər yadımdadır ki, redaktorlarımız gəldi mənə deyir ki, Nanə, Vəfan bir maraqlı həyat hekayəsi var. Bizim qızlar, redaktorlar, könlü buradan salamlayıram, əziz könlüm. Çox gözəl hazırlamışdınız. Duyğusaldılar, biz hamımız eyni dalxadayıq və hansı bir hekayədə onlara toxunan bir məsəl məqam olarsa, və xüsusən də könül Oqtay qızının, mən təbii ki, günün sədasından danışıram. Biz bir-birimizə belə xəbər edərdik və təbii ki, sənin əhvalatını biz orada təqdim elədik falan, amma o dövrdə sən ildə bəlkə bir dəfə səni görərdim efirdə ya da iki dəfə, onu demək istəyirəm, müqayisədə belə baxanda. O baxımdan oralar elədi, amma sənətçi ümumiyyətlə razı olmamalıdır da. Bizi bugün bu yerə gətirən özümüzdən narazı olmağımızdır, öz əməyimizdən narazı olmağımızdır. Mən düşünürəm ki, o məndə düzdür, məni narahat eləyir o xasiyyətim. Özüm-özümə çox əziyyət verirəm, daha da çox çalışmaq üçün razı qalmıram özümdən. Amma biraz da qabağa getməyimin yəqin ki, düşünürəm ki, səbəbkarı elə mənim o xasiyyətimdir. İnşallah düşünürəm, hər şey yaxşı olar. Bu templə davam eləsəz, mən düşünürəm ki, gözəl işlər də görüləcək.
məhəbbətim, son məhəbbətim. Gəl iç məhəbbətim, yan məhəbbətim. Təşəkkür edirik, çox sağ olun, gitmeyin. Demek ki, bizim indi banaqlı bir oyunumuz olacaq, Vəfa xanım, Telli xanım və Manaf müəllim. Amma deyirsən, sizə həsr edilir bir oyunu. Şəkillər olacaq, düzdür mü monitorda? Aha, göstərək şəkilləri, bir baxaq, nə şəkillərdir orada? Aha. Gözümü gözündən çəkə bilmirəm, neynəyim gözlərin baxmalı gözdür. Mənbəyi məndədir, mən səbi səndə. Süzülüb könlümü axmalı gözdür. Aha, bu şəkil belə asasatçı olundu Telidə. Aha. Sonra növbəti. Gül sənin nəyinə gərəkdir gülüm? Öpən dodağı yox, oxşayan əli. Aha. Gəl gül də çiçək də özümüz olaq, sən biraz ağıllı, mən biraz dəli. Gül sənin nəyinə gərəkdir gülüm? Sənin gülün də mən, çiçəyin də mən. Güllü nağıllara getməsin ağlın, sənin həqiqətin gerçəyin də mən. Gül sənin nəyinə gərəkdir gülüm? Nanə xanım, hüsnü gözəlliyin dünyada təkdir. Əgər sən varsansa bu yer üzündə, ha? Dünya başdan başa güldür. Çiçəkdir. Ay, təşəkkür edirəm. Nanə xanım, bugün gördüm soyuqdur. Sizə dedim, biraz güllər sizə isidə. Ay, nə gözəl. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Yəni, inanın, gözlənilməz oldu. Bilməm, nə söyləyim. Var olasız. Yenə deyəcəm bunu, hörmət tamaşaçılar. İnanın, yəni, o qədər duyğulandım ki, Vəfa, çox sağ olun, çox təşəkkür edirəm sizə bu diqqətinizə görə. Bu çiçəklər mənim bugünkü əhvalımı tamamilə dəyişdirdi. Siz o güllərdən gözəlsiz, zərifsiz. Çox təşəkkür edirəm. Çox sağ olun, var olasız. Bir nəyə hər zaman sevinirəm, Vəfa, bir onu söyləyim. Xanımlardan çiçək alandı, bu mən başqa bir mənim üçün əlamət daşıyır. Nədən? Çünki Allah Taala qəlbimizdə digər xanımlara olan niyyətimiz, duamız olur ki, mən qısqanan insanların baxışından da hiss eləyərəm hər zaman, əgər bir yerə gedəriksə və yaxud da ki, Telli, deyirəm, bu sənin ürəyindən keçən belə fikirlərdir. Bir xanım bir xanımın ünvanına həqiqətən gözəl sözlər söyləyə bilirsə, olduğunu elə deyirsə, onun o gözəlliyi ilə bağlı, xasiyyəti ilə bağlı və yaxud da ki, sadəcə olaraq gül bağışlaya bilirsə, bugün oxumuşdum mən də bu kəlmələri. Demək ki, o insanlar həqiqətən də çox gözəl insanlardırlar yer üzündə, xüsusən həm də xanımlardan gedirə söhbət.
Mən sizə təşəkkürümü bildirirəm. Var olasınız. Çox duyğulandım. Gözləmirdim. Gözü gül vaxtında gəldi bu. Duman yay olanda bir yaylaqda olasan, narın-narın yağış yağa çəngələ. Kək otunu gül qarşığı yolasan, kef çəkməyə yar yoldaşın təngələ. Sonra? Sonra. Bu nədir? Yenə gözəl qız, gözəl xanım ha. Payız köyrəldən də bahar coşduran, məni sərt eyləyən qış da gözəldir. Ürəyin daşdı mı ay zalım insan, duymağı bacarsan daş da gözəldir. Bir gözəl çıxanda çəmənə düzə, fikir ver yanağa, nəzər sal üzə. Gözəllik neynəsin əyriyə düzə, demə ki əyridir. Qaş da gözəldir. Bizim Ülvi Bəbirova buradan salamlayıram. Şəkilləri Ülvi yığıb, bizim montajı var. Ülvi, mən belə başa düşüm, sənin zövqün rəngli gözlər olan xanımlardır. Bir qara göz görmədi orada. Bir qara göz görmədi, Aysa. Davam edək. Aha, bu mövzu sənindir də, Telli. Cümlə canım bir atəşə bələnib, yayda mənim könlümə qar düşübdü. Gizli-gizli pünhan-pünhan çəkirəm ürəyimə, bir ahuzar düşübdü. Tut üstündə xana qurub barama, ipək görüb baxan yoxdur xarama. Təbib neynər görünməyən yarama, xəstə nə xoş könlünə nar düşübdü. Ay, nə gözəl, maşallah, nə qədər şiir bilirsən sən. Tamam, var yenə şəkil. Aha, faizdir bu yaygın. Xəzan. Yox. Payız köyrəldən də bahar coşduran, məni sərt eyləyən qış da gözəldir. Ürəyin daşdı mı ay zalım insan, duymağı bacarsan, daş da gözəl. Aha. Bunu heç bilmirəm. Heç bunu bilmir. Səhər-səhər ac qarına, xəngəl başına dolanım. Alıb ələ çəngəl yava, xəngəl başına dolanım. Doğranırsan para-para, bulaşırsan qurutlara, bir ay oruçduqdan sonra xəngəl başına dolanım, xəngəl. Mən getdim, sən də gəl, üstündə də çəngəl. Aydındır, var yenə, bitti, Telli. Sən sinədəf sərsən də, biz bilirik. Vəfa, orada qutu var, zəhmət olmasa qutun içindən kağızları çıxarın, sizə aid orada, bəli. Mahnın sözləridir, hansı mahnı sizə asasats olunursa, o mahnından zümzüm edin. Mən ki səndən ayrılmazdım. Mən ki səndən ayrılmazdım. Bu ayrılıq nədən oldu? Bu ayrılıq nədən oldu? Nədən oldu? Bravo. Davam edək. Öz mahnımda zəmanə ilə ayaqlaşmaq istədim. Bir ara səndən uzaqlaşmaq istədim, yavaş-yavaş kənarlaşmaq istədim. Gördüm alınmır, elə çox darıxdım, zəmanə ilə ayaqlaşmaq istədim. Aha. Qulağımdan hələ getmir sözlərin, Manaf müəllim kömək eləyin. Necə, bir dən deyin? Qulağımdan hələ getmir sözlərin. Qulağımdan getmir hələ sözlərin. Ortayda yarım qalıb, yazım baharım qalıb. Aha. Bilirmişəm mahnılarımızı. Məhəbbətlə ötən ömür nağıl oldu. Məhəbbət. Aylar keçdi, illər keçdi, axın oldu. Yadlar gəldi, doğma oldu, yaxın oldu. Məhəbbətlə ötən ömür nağıl oldu. Ey həyat, sən nə qəribəsən. Da bu mahnımız, bu da sonuncumuzdur. Mənə hədiyə düşür, Nanə xanım, hamısını bildim. Dey dədən. Elə o gülü qaytarıb apararsın. Yenə yanılmışam, gülməməliydim mən. Necə, necə? Yenə yan, gülməməliydin, görməməliydin, dərdindən ölürdün, ölməməliydin, yenə yanılmışam, gülməməliydin. Vəfa,
Teşekkür ederim. Ben bu yakınlarda yanınıza gelir mi? Sizi söyledim ki indi de genç sizin necədim? Yeni yetmə dövrünüzdən bir görüntüləri gördüm bu yaxınlarda və siz orada bir nəğmə ifa edirdiniz. Yadınıza gəlir bu yaxınlarda? Bəli, bəli. O mahnıdan biraz zümzümə edə bilərsiniz. Çünki mən o kadrı izlədiyimdə həqiqətən də təəccüblənmişdim. O vaxtlarınızı çünki heç vaxt görməmişəm, izləməmişəm. Yəni mən sizi yalnız verilişdə ilk dəfə öz verilişimdə günün sədasında gördüm. Ya sən yeni ulduzuydun. Çox gözəl bir təqdimatıydı. Canlı oxuyursunuz da orada. Bəli, bəli. Mümkündür səyərə, gəl yoxsa buyurun, biraz. Kimlər gəldi, hayatımdan kimlər geçdi, heç birisi hasretini gidermedi, en güzeli senin kadar sevilmedi. Kimler geldi, kimler gitti, kimler geldi, sorma sakın kimler geçti. Hiçbirisi hasretini gidermedi, en güzeli senin kadar sevilmedi. Kimler geldi, kimler geçti? Bravo, teşekkür ederim. Çok sağ olun. Hürmet tamaşaçılar, yəqin ki sizi görmüşsünüz internetdə və Nəğməni Vəfanın ifasında təbii ki. Teşekkür ederim, çok sağ olun. Teşekkür ederim, bu mahnını beğenirim, çok beğenirim. Geçen evde de söylemiştim. Bilmem, insanın yadında kalır bu mahnı. Böyle dile düşen bir nefendi. Bir de pozitivliği verir adama, okuyanda da onu hisseliyor gözümüz. Bilmem, kalbe ödü. Hem ritmi, hem sözleri biraz kalbe giren mahnıdır. Kim yazıp mahnını?
Söz musiqini unutmuşam hal-hazırda deyə bilməyəcəm, amma Azərbaycan mahnısıdır. Bunu özbəylər də oxuyublar Azərbaycanlılardan. Özbəy mahnısı deyil bu. Yox, Azərbaycan mahnısıdır. Bizdən sonra özbəylər oxumuşdu, sonra biz yenidən onu səsləndirdik. Aydındır. Hörmətli tamaşaçılar, mən indi sponsorumuz haqqında danışmaq istəyirəm. Dekabrın 15-dən yanvarın 14-ünə dək kontakta gedin və nağd alışda 50%-dək endirimlərdən faydalanın. Hissəli alışda ilkin ödənişsiz olmaqla smartfon və notebooklara 12 ay faizsiz, smart saatlar və qulaqlıqlara 18 ay faizsiz, televizorlar, məişət texnikası, ev tekstili, qab-qacaq 18 ay, mebellər isə 24 ay faizsiz və komissiyasız təkliflər var. Ətraflı ulduz 60-60 nömrəsi və kontakt.az saytından maraqlana bilərsiniz. Abşeron Ticaret Mərkəzi, evə nəsə lazımdırsa özünüzü qəti yormursunuz. Abşeron Ticaret Mərkəzinə gedin tekstilindən tikinti materiallarına, ofis mebellərinə, ev və bağ mebellərinə, xırdabatdan elektronika qədər sizə lazım olacaq hər şeyi inanılmaz qiymətlərlə Abşeron Ticaret Mərkəzindən əldə edə bilərsiniz. Evin üçün hər şey şüarı da belədir. Ünvan Leyfatan dairəsinin yanıdır, Xocəsən yolu 57 ünvanında yerləşir. Beta çayı isə keyfiyyətən və büdcəyə qənaət etməyi deməkdir, söylür. Digər çay qutuları betadan uzun olsa da beta çayı daha ağır gəlir, ağır çəki boydan qat-qat sərfəlidir. Çay alanda mütləq çəkiyə baxın. Beta çayı qutuya yox, çəkiyə baxmanızı tövsiyə edir. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı, sonsuzluqdan əziyyət çəkən uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacıya müraciət eləsinlər. Sən ana olacaqsan, bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır və 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Ola bilər, başqa yerlərdə müalicə alınmış faydasını görməmişsiniz. Öndər bəyin müalicə etdiyi xəstələr nəticə hər zaman müsbət olub. Demək olar bir çox hallarda, odur ki, sizə müraciət edin. Əminəm ki, faydasını görəcəksiniz. İnşallah sən ana olacaqsan. Bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır. 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. İDE Parfümə da öz təşəkkürümüzü bildirək. İDE Parfümü isə, hörmətli tamaşaçılar, o 2017-ci ildən fəaliyyət göstərir. Qonaqlarımıza da hər zaman gözəl hədiyələr gəlir İDE Parfümdən və siz də İDE Parfümün 150-dən çox çeşidindən faydalana bilərsiniz. Odur ki, İDE Parfümdə bu yenilər əfəsində gözəl hədiyələr üçün müraciət edin. Ləzzət Şirniyyat evindən, ümumiyyətlə şirniyyat, gözəl mətbəxdən hazırlanıb biləcək nə varsa İrayda xanıma müraciət edə bilərsiniz. Və studiyamıza əlavə belə rəq qatdığı üçün Ağçəyəmi öz təşəkkürümüzü bildiririk. Mənim təşəkkürüm geyimə görə isə geyim Lady Club-a aiddir. Lady Club bayramınızı təbrik edirəm, təşəkkür edirəm geyimə görə. Mən makyaja görə təşəkkürümü bildirirəm. Suru Hüseynə, Suru əzizim, çox sağ ol. Bilirəm ki, bu yeni il günü, həddindən artıq çoxlu orada gözəl işlər görəcəksən. Sənə uğurlar arzu edirəm. Nədir, nanə, mən o qədər, belə deyək də, bayram günü işləyəcəyim ki, axşama qədər. Çünki bilirəm ki, həddindən artıq xanımlarımız, xüsusən də bayram günündə gözəl görsəmək istəyirlər. Suram, əzizim, hər zaman seçilirsən, sevilirsən. Təşəkkür edirəm. Çox sağ ol və saça görə uzun saç kamiləmizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, dostlar. We'll be right back.
teşekkür ederim. Çok sağ ol. Görsene güzel eksildik yanında. Çok güzel oynuyordun ha. Ben özüm oğlana deyirsən ki ayağını nətər. Gör ayaqlarını nə qəşəng oynadı. Əzizim, mən 6-7 il peşəkar rəqslə məşğul olmuşam. Əminə Dilbazi xalq artistinin tələbəsiyəm. Çınarda rəqs eləmişəm. Bəli. Nə gözəl oynayır. Amma burada çox az rəqs edirəm sözün düzü. Səhərlər daha çox rəqslərimiz olurdu bizim. Təzələyərik. Hörmətli tamaşaçılar, Star Bandın bir gözəl ifasıyla yekunlaşdıracağıq verilişimizi. Sonda özünüzü nə arzulayırsınız? Müəfəm, sizdən başlayalım. Sonda özümüzü xoşbəxtçilikdə hazırlayacaq. Xoşbəxtsiz axı, başqa nə arzulayırsınız? Can sağlığı, əsas can sağlığı. Mən, yəni, insanın doğrudan canı ağrıyanda deyirsən ki, doğrudan eşitmişdik, görməmişdik. Hamı maddiyyət düşünür, amma can sağ olmayandan sonra istəyirsən nələrin olsun. Hamıya ilə dostlarıma da arzu edirəm ki, Allah Taala bizi xəstəlikdən, nə bilim, pis-pis xəstəlikdən, can sağlığı da can sağlığı arzu edirəm. Bir sözdən can sağlığı arzu edirəm. İnsanın canı ağrıyanda heç nə gözünə görünmür. Telexamsız. Bütün Azərbaycan xalqına, bütün dünyada nə qədər Azərbaycanlılar var, hər birisinə saz, söz qədər ömür arzulayıram, bir də can sağlığı. Çünki can sağ olandan sonra hər şey eləmək olar, bayaq Manah müəllim dedi. Bir də ki, şeir, söz, oynamaq, demək, gülmək, bayatı, bəstə, oxşama, layla, şeir. Mən bütün gözəllikləri Azərbaycan xalqına arzulayıram. Bayramımız mübarək olsun 2024. O qədər gözəl gəlsin bizə, o qədər inşallah gözəl gəlsin. Hamımız sevinək və ocaqlarımız yanar olsun, qazanlarımız qaynar olsun. Öpürəm hər səni. Qəfildən bir sual verəcəm sənə. O qəfil cavablar da gözəl olur axı. Eşidə bilərikmi biz belə bir xəbər ki, bu il ki, Telli Borçalı ailə qurdu. Ailə qurdu və dostları ilə bu günü qeyd elədi. Nanə, bax, sən bilə bilər, məsəlçim, mən bilə bilərəm ki... Qəflət əla söz çıxdı. Qəflət oldu. Qəfil sualdır, qəfil oldu. Qəflət oldu, Aysa. Mən ki qəfil sual verim, çünki mən ki qəfil ola bilərdim. Məsəlçim, mən bilə bilərəm ki, məsələ, burdan çıxdığım qapıdan, o yana getdim, nə ola biləcək? Bilmirsən də, düzdür mü bilmirsən? Amma onu bilmək olmaz. Onu, o Zəlimxan deyir, alnıma nə yazıb, Allahım bilər. Mən öz dastanımı yazıb gəlmişəm. O, bir də deyir ki, həvəsi alov saçan, nəfəsi gül qoxuyan, bülbüldür insan yoxsa belə gözəl oxuyan. Bu nə ətirli bahardı, bu nə ətirli yazdı. Qoxlamaq istəyirik, hayıf vaxtımız azdı. Gözəlləri gözəli gözümüzdən qoymuruq. Yüz il yaşasaq belə, yorulmuruq, doymuruq, nanə. Fələk də soruşmur, kimin işi tarazdır. Yaşamaq istəyirik, hayıf vaxtımız azdır. Bunun hamısı Allahın işidir. Allah nə yazıb, onu da görməliyik. Ola bilər. Bax, belə o qədər belə xəyallara daldın, nanə. Mən Telli xanıma Ağadlı Şahzadə arzulayıram. Özümə hüzur dolu, gözəl bir il arzulayıram. Düşərli olsun. Hamıza, hamıza. Hörmət tamaşaçılar, biz isə sizinlə bugünlük yekunlaşdırıq verilişimizi. Əminəm ki, növbəti ildə daha gözəl və daha sizin ürəyinizdən keçən verilişlərlə gələcək. Sağ olun, salamat qalın.